Qonağın Naxçıvanın simvollarına çevrilmiş yerlərdə çəkdirdiyi fotoların sosial şəbəkə izləyiciləri tərəfindən bəyənilməsi şübhəsizdir. Hey guys, I'm Petch, traveler from Thailand. This is my first time in Azerbaijan and now I'm here at Naxçıvan. Salam dostlar, mənim adım Peçdi, Taylanddan gəlmişəm. Bu mənim Azərbaycana ilk səfərimdir və mən artıq Naxçıvandayım. Naxçıvan Azərbaycanın qərb hissəsində yerləşir və buranın çox qədim tarixi var. Biz hazırda Əlincə qaladayıq. Qala dəniz səviyyəsindən 1700 metr yüksəklikdə yerləşir və bura, Əlincə qala Qafqazın Machu Picchu-sudur. Arxada gördüyüm mənzərədən çox təəccübləndim və mənə xoş oldu bu tarixi məkana gəlmək. Ümid edirəm ki, Naxçıvana daha çox turist gələcək və bu fərqli yeri, heç kimin bilmədiyi tarixi məkanı hər kəs kəşf edəcək. Qarşısına 197 ölkədə olmağı məqsəd qoyan Petch Baker dünyadakı hər ölkəni ziyarət edən ən gənc Taylandlı kimi tarixə düşmək arzusundadır. Tanınmış bloger getdiyi hər yerin tarixi abidələrini, milli mətbəxini, insanlarını fotokamerasının yaddaşına köçürür. Onun Naxçıvanda gördüklərini, şərhlərini isə növbəti buraxılışlarımızda sizə təqdim edəcəyik. Xanım Rüstəmzadə, Elçən Məhrəmov, Xəbərlər.